Başda da hamını bir-bir aparırlar. Biz niyə burada qalmışıq, hə? Elə bil bizim buğumuzumuz var. Nə? Həsrət ordadır. Az onu kim saldı qatarın içinə? Həsrət də? Hə. Dilara bacı, Dilara bacı qurban olum, nə edirsən elə? Elə-elə ki, bizi o qatarın qapısından sal içəri. Mütləq qapıdan olmalıdır. Hə də. Yaxın gəl. Yox. Yox. Camaatı alladırsan?